Cenevrədə Azərbaycan nümayəndəliyinin təşkilatçılığı ilə ədalət, sülh və inkişaf axtarışında sərlövhəli tədbir keçirilib. İsveçrə ictimaiyyət nümayəndələrinin Cenevrədə akreditə olunmuş səfirlərin Azərbaycan icması üzvlərinin iştirak etdiyi tədbirdə Xocalı faciəsi qurbanlarının xatirəsi anılıb. 44 günlük müharibədən sonra regionda yaranmış yeni reallıqlar diqqətdən keçirilib. Azərbaycan televiziyasının Avropa təmsilçisi Elzar Ağayev Cenevrədən xəbər verir. Tədbir Xocalı faciəsi qurbanlarının xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başladı. Azərbaycanın BMT-nin Cenevrə bölməsi və digər beynəlxalq təşkilatlardakı nümayəndəliyinin rəhbəri Qalib İsrafilov faciə haqqında ətraflı məlumat verdi. Səfir ölkəmizin Xocalıda törədilmiş soyqırımı və Ermənistanın digər cinayətlərini unutmayaraq gələcəyə baxdığını qeyd etdi. Bölgəmiz Qafqaslar, Güney Qafqaslar uzun süredir çatışmalarla, işgallərlə meşguldür. Çok çekmiştir bundan. Şimdi artık barışı, işbirliğini, karşılıklı yaraları sarma vaktidir. Fikrimcə, erməni və Azərbaycan xalqları arasında barışığı təmin etmək üçün keçmişdə törədilən hadisələr qəbul edilməlidir. Xocalıda törədilənlər danılmaz faktlardır və onları etiraf etmək lazımdır. Bu tarixi gerçəkliyin Ermənistan və beynəlxalq ictimai tərəfindən qəbul olunması təkcə Qarabağ bölgəsində yox, bütün regionda davamlı sülhün təməlini qoyacaq vacib addımdır. Burada Azərbaycanın işğaldan azad edilmiş ərazilərində həyata keçirilən quruculuq işləri haqqında danışıldı. Düşünürəm ki, Pakistan və Azərbaycan həm bu ərazilərin bərpasında, həm də başqa sahələrdə əməkdaşlıq üçün böyük potensiala malikdir. Tədbir klassik musiqi konserti ilə davam etdi. Tanınmış piyanoçu Adilə Əliyeva Azərbaycan və dünya musiqi nümunələrini ifa etdi. Dörd günlük vətən müharibəsində qazanılmış tarixi qələbə həyatımızın bir çox sahələrində olduğu kimi Xocalı faciəsinə yanaşmada da yeni reallıqlar ortaya çıxarır. Artıq biz faciə qurbanlarının xatirəsini anmaqla yanaşı, faciəni törədənlərin qanun qarşısında cavab verməli olduğunu deməklə yanaşı, həm də gələcəkdə daimi sülh perspektivləri haqqında da düşünürük. Lakin Ermənistanla qalıcı və sabit sülhün mövcud olmasının əsas şərtlərindən biri Ermənistanın törətdiyi cinayətlərə, xüsusilə də Xocalı soyqırımına ədalətli yanaşmanın sərgilənməsidir. Cenevrədə keçirilən anım tədbiri də məhz bu fikirlərin səsləndirilməsi ilə yadda qaldı. Elzar Ağayev, Azərbaycan Televiziyasının Avropa Bürosu, Cenevrə, İsveçrə.